Göyçay rayon mərkəzi xəstəxanası Ucar rayonu ərazisində baş verən ağır yol nəqliyyat hadisəsi zamanı xəsarət alanların son vəziyyətini açıqlayıb. Xəstəxanadan Oxazın sorğusal cavab olaraq bildirilib ki, qəza zamanı 2 nəfər Göyçay rayon mərkəzi xəstəxanasına daxil olub. Yaralılardan biri 10 yaşlı uşaqdır. O daxili qanaxma ətraf sümüklərinin sınığı ilə təcili yardıma götürülüb. Hazırda vəziyyəti stabildir. Reanimasiyada dinamik müşahidə edilir. Digər 19 yaşlı xəstə isə çanaq sümüyünün eyni zamanda buz sümüyünün sınığı ilə daxil olub.